Salam, hər vaxtınız xeyir olsun əziz müştərilər. Sizə Xırdalanında Texnikomun yanında tam mərkəzdə yeni tikilmiş 18 mərtəbəli binanın 14-cü mərtəbəsində bir mənzilin çəkilişində əziz müştərilər. Bura bizim geniş bir dəhlizimizdir. Evimizin ümumi sahəsi 108 kvadrat metrdir. Radnoy 3 otaqdır. Ümumi sahəsi 108 kvadrat metrdir. Qiyməti 110.000 manatdır. Real alıcı olarsa qiymətdə razılaşmaq olar. Bura bizim geniş bir koridorumuzdur. Kapıdan girəndə solda belə bir yataq otağımız yerləşir. Geniş bir yataq otağımız yerləşir. Evimiz Xırdalanda yerləşir. Texnikomun düz yanında tam mərkəzdə 18 mərtəbəli binanın 14-cü mərtəbəsində yerləşir əziz müştərilər. Çox gözəl bir mənzərəmiz var burada bizim. Evin kombisinin kimi yığılıbdır. Radiatorları qoyulub, kombi sistemi. Tam yaşayışlı bir binadadır. Gazlı suyu işığı daimidir. Lifli binadır. Bura bizim yataq otağımızda əziz müştərilər. Burada bizim geniş bir qonaq otağımız var əziz müştərilər. Evimizin ümumi sahəsi 108 kvadratdır. Qiyməti 110.000 manatdır. Real alıcı olarsa qiymətdə razılaşmaq olar. Çox gözəl bir proyektdir. Burada isə kombinin radiatorları quraşdırılıb əziz müştərilər. Yer laminat parketdir. Burada isə balkondur. Buradan isə evin mərtəbəsindən həyətin gözəl bir mənzərəsi var əziz müştərilər. Koridorumuz istif oldu, hamam tualet. Sanuzerimiz istif oldu, mətbəx istif oldu, koridor isə istif oldu əziz müştərilər. Mərmər qranitlə işlənilib. Burada isə 3-cü yataq otağımız yerləşir əziz müştərilər. Çox gözəl bir proyektdir, gözəl bölünübdür evimiz. Ümumi sahəsi 108 kvadrat, qiyməti 110.000 manat. Real alıcı olarsa qiymətdə razılaşmaq olar. Çox gözəl bir proyektdir. Laminat parketli yer. Qazı suyu işığı lifli binada yerləşir evimiz. Burada bizim sanitar qovşağımız yerləşir əziz müştərilər. Çox geniş bir sanitar qovşağımız var. Bir daha deyirəm əziz müştərilər, ümumi sahəsi 108 kvadrat, qiyməti 110.000 manat. Qazı işığı daimidir. Real alıcı olarsa qiymətdə razılaşmaq olar. Burada isə bizim yerləşir geniş istəyən müştərilər üçün mətbəximiz nəzərdə tutulubdur. Çox geniş bir mətbəximiz var burada əziz müştərilər. Burada istif oldu. Burada isə balkonlar qazıb soçki quraşdırılır, sayğac quraşdırılır, kombi isə işlək vəziyyətdədir. Evdə yaşayış yoxdur. Bina tam yaşayışlı bir binadır əziz müştərilər. Ümumi sahəsi 108 kvadrat, qiyməti 110.000 manat. Real alıcı olarsa qiymətdə razılaşmaq olar. Təşəkkür edirəm əziz müştərilər. Xahiş edirəm kanalımıza abunə olub bizi bəyənməyi unutmayın. Sizin də Xırdalanda masazırda nə əmlakınız varsa, əmlak satışınız varsa bizə müraciət edə bilərsiniz. Təşəkkür edirəm.